Martın 16-sında Gənclər və İdman Naziri Fərdi Qayıbov Milli İdman Tibb və Rehabilitasiya Elmi Pratik İnstitutunun fəaliyyəti ilə maraqlanıb. İnstitutun İdarə Heyətinin sədri Səbinə Xəlilova nazirə burada yaradılmış şəraitlə bağlı məlumat verib. Mitridəki mövcud müasir abadanlıq və aparılan müayinə müalicə metodikaları ilə tanışlıq olub. Qeyd edilib ki, izokinetik laboratoriya, ergospirometriya testi, optik biomexanika, vakusport, alter-G, 3D analiz və digər xidmətlər ən yüksək səviyyədə müasir tibb tələblərinə uyğun aparılır. Qeyd edək ki, Milli İdman Tibb və Rehabilitasiya Elmi Praktiki İnstitutu, federasiyalar və digər idman təşkilatları ilə qarşılıqlı əməkdaşlıq şəraitində çalışır. Burada tibbi bərpa proseslərinə cəlb edilən idmançıların müayinə və müalicəsi ilə müasir tibbi bacarıqlara malik təcrübəli həkimlər məşğul olurlar.